Bülbül kumar olup sıkılıp kül cevarına ahular öz balalarını almış kenarına süt çölü isteyen balalar süt emi bir atıp lazımdı süt vere her ana şiir karına. Nisvi keçip gece sehere az kalayeli. Yok çare eyleyen bu içi gemdi çarına. Sen süt esirsen, hele ben su esirye. Ta beyler içinde ne bala, istifşarı ne ya. Bala ne ne bala, ne ne bala. Nehrin suun feleh bu gece şimre tapşırır. Vermez bize su kalsa onun ihtiyarına. Vermez bize su kalsa onun ihtiyarına. Bala hoş günlerin var idi vatende sifayda. Kanunu izzetim dolanıp gem hasarına. Sen Allah bura bak. Zehra Rusiyem el koynunda kalmış ha. Zehra Rusiyem el koynunda kalmış ha. Serk-i sitemcerin celelen etme darına. Bilmem seher hara çatacak serni biçtimiz. Bu gerdi kan töken tökülüp gem diyarına. Kül başıma sana neneli eyleyemedim ey sana neneli baba. Balat zannan keçer nene, oğulun iftiharına. Doğru zamanda yoktu vefa, ben vefalıyam. Üff olsun əskerim, fələkün etibarına. Ya İmam Zaman, bilmiyem ne kadar nisçil var bu beyti de. And veriyem Ali Əsgərim, bax bu ləhzəsinə kəlan istəyəm deyəm. Heç kəsi buradan əli boşuna salmaz. Ya bu nə ləhzəcər? Ki nə quruldu cədribi nəzası? İlə baxdı balanın gözünə. Dedi bala ağzın dolub sözü ilə dilin yox danışmağa. Eviz abad. Valla ağzın dolup sözüyle dilin yok danışmağa. Dilsizlerin kalıp işi perverdi karına. Dilsizlerin kalıp işi acasem perverdi karına. Bilsem elac eden tapılar derdi ve senin eli. İc zeylərəm əli bu çölün rəh quzarınəm. Qundağı bir gecə aparım ansı xeymiyə. Nınının qurbanə. Buna bakın sen Allah. Ruhun şatacağım ver. O ki... Hacı Münadir Ağa Hərdəm deyər ki, Münzəvi deyərdi baba, Ənvər Bətər şairdi. Bax sən Allah. Oğul qundağı bir gecə aparım, hansı xeymiyəm. Fə
fəsli xəzandı, ağlur hamı öz bəharını. Hazır bir xidmətəm, hazır bir xidmətəm, mən əlimdən gələn qədər tab etmərəm yüzüm bələnə qəm qubarını. Bu sinəmin qanı, bu mənim qanlı döşlərim. Ay bolu. La ilahe illallah. İndi gedəhmin zəvini sorağına, az sinə vururuq, amma bunları eşidir. Zəxirə məhşilərim məhzəf etdilər neçə gün. Fələk rübabə dedi, hazır et qərar eçək. Ətəş çoxaldı, azaldıqca xeymələrdən su. Susuzların gözü vurdu sitarə tək susu. Ya İmam-ı Zaman ağa, nə bir dayandı Fəratın suyu, nə bir daşdı. Yazda sürət axıb xeymədən uzaqlaşdıq. Lap o qəhti abi təşrih eləyib mərhum Zəvi. Nədir oldu suyun yolları qət oldu, nədir oldu xeymələrdə hamı ətəşdi. Nə bir dayandı Fəratın suyu, nə bir daşdı. Yazda sürət axıb xeymədən uzaqlaşdı. Bir dənə deyəcəm sinə bırax. Bətul mehrinə xatir olub biyaban cərd. Həmişə rəsmidir mehriyədən qaçar namərd. Fələk həmin gecə rəsmi zəfadə çıxdı başa. Eşidibsiniz zəvanla, bir quyu qazdılar. Fələk həmin gecə rəsmi zəfadə çıxdı başa. Quyuda qazdılar, xeymə dalında dəydi daşa. زمان خون دل قطی عشق عباس نه نه دشگر دیدند مشق عباس کلب زر تل جل تل جلاب دشت بالا یواش یواش آلشی پی چوتاب دشت بالا Valla nene balasına qatir gedər hətta qanının deyilinə. Qalıb əli qoynunda Allah neyin müqəyyətdir. Heç şeylə gedə bilmək, heç kəsə dərdin deyə bilmək. Hətta əvvəl fəzə də gedib dərdin deyə bilmək, heç kəsə. Fəqət ilə bunu bilək, hərdən balanın beşiyin tərfədi. Hərdən məcərin ucu ilə balanı bu cür yedi. Lay lay nənə qurban gözüm. Hami yoruldu. Ayməmiz zaman da istəyir sağlayaq, sağlayın da. Hami yoruldu və lakin nənə bala mələdi. Axanda gözləri tez-tez balanı silkələdi. Görərdi tər basayonda beşiyi verilərdi. Tərin silib balanı məcəri ilə yellərdi. Deyər, yat bala çox ağlama, səsin tutular. Deyər, yat bala çox ağlama, səsin tutular. Susuzluğu səsin andırmasan müsibət olar. Biləm gözüm ciləsin, sən imamısə qibət verar, ruhun şad müzəvi. Biləm gözüm ciləsin, sıxmaq ilə su gələcək. Biləm gözüm ciləsin, sıxmaq ilə su gələcək. Həmin sudan balam içsə, dəqiqədin cənəcək. Biləm bu gözlər olar, ey xuda, dəva balama. İki gözüm ciləsin, eylərəm fəda balama. La ilahe illallah. Dedim bala koy Allah'a yalvarım bala, koy Allah'a yalvarım. İlahi neynim, ilahi neynim, ateşten bile
ilan vuran kimi cəhvarədə çalışdı bala. Allahu ekber. İlan vuran nəcür olar? İlan vuran kimi cəhvarədə çalışdı bala. İlahi nolar ki badi həvanı biyaz tələstirəsən. Əgərli bu gecəni bir sərin yel əstirəsən. Sən Allah səbr elə. Əl o çıxey nəfəsindən ilahi yandı bala. Evi zabadi. Əl o çıxey nəfəsindən ilahi yandı bala. Çağır pənahı əbü pi pənahı yandı bala. Həvanın istisi dildən qərar səbri kəsir. Nə tərpənir bir ağaç yaprağı, nə bir yelə sür. Havada yox hərəkət. Hacı Vəcid zəbd elə, yadigar idi. Havada yox hərəkət, eyləyir kəbab ürəyi. Əsən fəqət təni Əbbas idi rubab ürəyi. Ya imam zaman. Havada yox hərəkət, eyləyir kəbab ürəyi. Əsən fəqət təni Əbbas idi rubab ürəyi. Dedim nə qədri oğul bir belə təlaş eləmə. Atım əllərimi sinəmi xəraş eləmə. Ya imamı zaman. Bağışlayın ha, sən ey Allah bağışlayın mənim. Bu üçü işdə niyə? Bey ehtiram imamı sən, qiymət verin mən sinəni az oxuyaram. Dedi bana. Əlbi vurma demem bu yaralı pestane. Yarası heç boyanar xırda əllərin qanı. Yarası heç boyanar xırda əllərin qanı. Bələyvi açıram hey əlünə yağı nəsür. Bələyvi açıram hey əlünə yağı nəsür. Sən evi bağlayıram titreyir dodağı nəsür. Vay dədə vay. Beşi güvə salıyan for gözlərin süzülür. Nənin ölə nə soğuk dərdi anlığa büzülür. Bala yat bu gecəni bala. Belə yalvarı. Bala bu gecəni yat. Sənə nənin qurban bu gecəni yat bala. Gözəl bala. Gözəl bala. Da yoxumayacaq. Gözəl bala dilə gəl. Səy edim niyazində. Xuda nə kərdə məcər ağrı var boğazın. Əli bala. Bu diyər də bilin ki bak. Yaralı yaralı bala Allah ilahi. Bah bah bah. İltiması dua.